Ağstafa rayonunun Tatlı kəndində qaz sızması nəticəsində fərdi evdə partlayış olub. Biri uşaq olmaqla 6 nəfər xəsarət alıb. Fərdi evdə baş vermiş partlayış nəticəsində 1976-cı il təvəllüdlü Həsənov Əli Hüseyn Faziloğlu, 1985-ci il təvəllüdlü Rızayeva İradə Zakir qızı, 2009-cu il təvəllüdlü Rızayeva Sona Emin qızı, 2002-ci il təvəllüdlü Məmmədli Məryəm Ramin qızı, 1995-ci il təvəllüdlü Qasımlı Solmaz Ramiz qızı və 2 yaşlı oğlan uşağı xəsarət alıblar. Zərər çəkənlər xəstəxanaya aparılıb, onlardan 3-ü ambulator yardım aldıqdan sonra evə buraxılıb. Digərlərinin vəziyyəti isə ağır və orta ağır qiymətləndirilir. Bədəninin 80%-dən çox hissəsi yanan Bakı şəhəri Yasamal rayon sakini 1976-cı il təvəllüdlü Həsənov Əli Hüseyn Faziloğlu paytaxtdakı xəstəxanalardan birinə göndərilib. Onun vəziyyətinin ağır olaraq qaldığı bildirilir. Faktla bağlı araşdırma aparılır.